Aşıq Bəhmən Göyçəli 1 may 1901-ci ildə Göyçə mahalının Basarkeçər rayonunun Hüseyin Qulağalı kəndində anadan olub. Uşaq yaşlarında atasını itirən Bəhmən Göyçəli ağır güzəran keçirmişdir. İbtidai təhsilini mollaxanada almış, sonralar savadsızlığını ləğv etmə kurslarında oxumuşdur. Doğma kəndində sovet sədri, kolxozda briqadir, sıravi kolxozçu olmuşdur. Gənclik dövründən el arasında aşıq şair kimi tanınmış, toy düğünlərə dəvət olunmuşdur. Gəraylı, qoşma, müxəmməz, qəzəl, divani, dodaq dəyməz, çıqalı, təciniz, digər janrlarda yaratdığı şeirləri dillər əzbəri olmuşdur. Kirpi, Sovet Ermənistanı, Azərbaycan gəncləri və s. dövrü mətbuat səhifələrində qoşmaları çap edilmişdir. 72 aşıq havası və bir çox dastan yaratsa da, zəngin irsi dərindən öyrənilməmişdir. Ədəbiyyat tarixində həm şair, həm də ustad aşıq kimi tanınan Bəhmən Göyçəlinin işıq üzü görən Vətən Küsməməndən kitabında zəngin irsindən yalnız 25 qoşması, 7 gəraylısı, 9 təcinisi, 18 divanisi, 14 müxtəlif şeiri, Aşıq Alının, Xəstə Qasımın, Nümras İmanın Kvılbəndisinin açması, 17 değişməsi, 1 Miraj naməsi, Əfqan və Tufan, Bəhmən və Humay dastanları toplanıb çap olunmuşdur. Aşıq Bəhmən Göyçəli 1976-cı il 13 noyabr tarixində vəfat etmiş, Nərmanlı kənd qəbirsanlığında dəfin edilmişdir.